Keçən il Azərbaycanın Mərkəzi Asiya ölkələri ilə ticarət dövriyyəsi 3 dəfədən çox artıb. Artım bu ilin 7 ay ərzində isə 50% təşkil edib. Növbəti 3 il üzrə 1 milyard dollardan artıq qarşılıqlı sərmayələrin həcmi razılaşdırılıb. Bu fikirləri Mərkəzi Asiya dövlət başçılarının məşvərət görüşündə çıxışı zamanı Prezident İlham Əliyev səsləndirib. Dövlət başçısı Mərkəzi Asiya ölkələri ilə sənaye, maşın qayırma, gəmi qayırma, avtomobil sənayesi, kənd təsərrüfatı xüsusilə də pambıqçılıq, ipəkçilik, bağçılıq və heyvandarlıq sahələrində çoxsaylı layihələr həyata keçirildiyini diqqətə çatdırıb. Biz Mərkəzi Asiyadan olan şirkətlərin Azərbaycanda bu yaxınlarda yaradılmış ələt azad iqtisadi zonasına marağını görürük. Nəqliyyat və logistika sahəsi münasibətlərimizdə mühüm yer tutur. Azərbaycan Mərkəzi Asiya ölkələri üçün Türkiyə və Avropa bazarları istiqamətində etibarlı tranzit ölkəsidir. Əks istiqamətdə tranzitin əhəmiyyəti də az deyil. Mərkəzi Asiyadakı qardaşlarımız bilir ki, Azərbaycanın bütün nəqliyyat, logistika infrastrukturu onlar üçün açıqdır. Şərq-Qərb marşrutu ilə yük daşınmalarına artan tələbatı təmin etmək məqsədilə Bakı-Tbilisi-Qars dəmir yolu tərəfimizdən müasirləşdirilir. Gələn il həmin yol ilə yüklərin həcmi 1 milyondan 5 milyon tona qədər artırılacaq və buna paralel olaraq Bakı Ticarət Limanının imkanları bugünkü 15 milyondan 25 milyon tona qədər artırılır. Azərbaycan Xəzərdə 50-dən artıq gəmidən ibarət ən iri ticarət donanmasına malikdir. Mərkəzi Asiya ölkələrindən yük göndərilənlərin artan tələbatını nəzərə alaraq, biz gəmi qayırma zavodunun imkanlarının genişləndirilməsi üzərində fəal çalışırıq.